Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Niderlandın nümayəndələr palatası seçkilərinə səs verən 70 yaşdan yuxarı 65 min insanın səsi hesablanmayıb. Buna səbəb isə pandemiyaya görə yaşlı insanların evlərindən poçt vasitəsilə səs verməyə qoşula bilmələri oldu. Çünki səs vermə zamanı iştirak edən 70 yaşdan yuxarı olan insanlar bülletenləri poçt vasitəsilə göndərdilər və bir çox bülletendə həmin səs vermədə iştirak etdikləri bəzi detallar düzgün deyildi və bir çox bülleten isə zərf isə ümumilikdə boş idi, içində bülleten yox idi və buna görə də səslərin çox hissəsi hesablanmadı, qeydə alına bilmədi. Seçkilərin sonunda Seçki Şurası əslində gələn səslərin %29-unun etibarsız olduğunu açıqlamışdı. Ancaq bunun səbəbləri hələ araşdırılmamışdı. Ona görə də səs vermə zərflərinin üzərində də əslində geri dönüş adresləri olmadığına görə Niderlandın Poçt İdarəsi, PostNL və Daxili İşlər Nazirliyi birgə məsləhətləşmələrindən sonra əllərində qalan həmin o bülletenləri bələdiyyələr arasında payladılar. Bələdiyyələrdə isə həmin bülletenlərə baxış keçirildi və məlum oldu ki, səsvermədə iştirak edən 70 yaşdan yuxarı insanlar həmin vaxt səsvermə zamanı bəndləri düzgün seçməyiblər və ona görə də onların bülletenləri etibarsız sayılıb sistemə daxil edilməyib. Bütün bunlara baxmayaraq araşdırmalar aparıldı, ancaq bu heç bir şey değişmədi. Demək, nəticələrdən əldə olunan məlumatlara görə hazırda Niderlanddakı parlament seçkilərində %6% səs etibarsız sayılıb. Ancaq ümumilikdə rəsmlər bunun heç də problem olmadığını bildirirlər. Bu qərara görə, yəni pandemiya səbəbindən yaşlı insanların evlərindən seçkilərə qatılması qərarını alqışlayırlar və ümumilikdə nəticədən razıdırlar. Nazirlik açıqlamasında bildirilir ki, əlbəttə hər bir səs bizim üçün çox vacib idi, amma ümumilikdə nəticələrdən məmnunuq deyərək də bu vəziyyətdən çıxış yolunun açıqlamasını verdi. İngilislər isə xaricdə yay tətili haqqında düşünməyə başlaya bilərlər artıq, çünki İngiltərənin Nəqliyyat Nazirliyi yerli mətbuat orqanlarına verdiyi açıqlamasında yeni bir plan üzərində işlədiklərini bildirdi. Həmin plan əslində İngilislərin yay səyahətindən hansı ölkələrə gedə biləcəkləri barədə olacaq. Yəni İngilislərə yeni bir plan təqdim ediləcək. Hansı ölkələrdən yay səyahətindən qayıtdıqdan sonra karantinə alınmayacaqları barədə və bu plandan sonra isə İngilislər artıq yayda hansı ölkələrə gedə biləcəkləri haqqında müəyyən bir təsəvvürləri ola biləcək. İndiyə qədər İngiltərə hökuməti əslində əhaliyə xaricə səyahət etməməyi tövsiyə edirdi. Artıq bu barədə heç bir yerdə xəbərdarlıq yoxdur. Bu xəbərdarlıqlar aradan qaldırıldı və səyahət edilə biləcək ölkələrin siyahısı isə yaxın günlərdə ölkə rəhbərliyi tərəfindən təqdim ediləcək. Xatırladım ki, Birləşmiş Krallıqda hazırda 3030 yeni yoluxma faktı qeydə alınıb, 53 nəfər isə bu virusun qurbanı olub. Almanlar isə tam əksinə, turizmə hələ hazır deyillər. Yeni bir qərarı, Alman hökumətinin yeni bir qərarına qədər də vəziyyət eynən davam edəcək. Xatırladım ki, Almaniyaya hazırda heç bir ölkədən turistlər qəbul edilmir. Siz Almaniyaya yalnız çox xüsusi səbəbiniz və işgüzar səfəriniz olarsa gedə bilərsiniz. Turistik məqsəd üçün Almaniyadakı otellərdə gecələmək də artıq mümkün deyil. Ölkədə səyahət etməyin nə zaman sabitləşəcəyi hələ ki bəlli deyil. Xatırladım ki, Almaniyada 16 dekabrdan bəri hökm sürən sərt karantin rejimi 18 aprelə qədər hələ də davam edəcək. Avropa ölkələrindən fərqli olaraq Almanlar məsafə və gigiyena qaydaları ilə yanaşı İctimai yerlərdə, ictimai nəqliyyatda normal adi parçadan olan maskalardan istifadəni də qadağan ediblər. Almaniyada hazırda FFP2
maskalarından istifadə edilməlidir. Ancaq almanların Avropanın bir sıra digər ölkələrinə məhdud şəkildə də olsa getmələrinə icazə verilir. Bu barədə isə Berlin Federal Xarici İşlər Nazirliyi bir xəritə açıqlayıb. Avropanın çox az bölgəsi üçün əslində almanlara icazə verilir. İrlandiyanın cənub-qərb bölgəsinə, Norveçin bəzi bölgələrinə və Lissabon da daxil olmaqla çox məhdud yerlərə almanların səyahətinə hələ ki icazə verilir. Vəziyyət necə olacaq? Ümumilikdə Avropa ölkələrində yaya doğru getdiyimiz bir vaxtda yumuşalmalar nə vaxt baş verəcək? Təbii ki, bunu izləyərək görəcəyik, amma gördüyümüz mənzərədən onu deyə bilərik ki, hazırda demək olar ki, bir çox Avropa ölkəsində aprel ayının 18-nə qədər sərt karantin rejimi davam edəcək və mayın ilk həftəsində isə növbəti addımlar açıqlanacaq. Hansı yeni qaydalar olacaq, hansı yumuşalmalara gedəcəklər Avropa ölkələri? Təbii ki, bunu izləyərək görəcəyik. Bütün bunlar üçün isə may ayının əvvəlini gözləmək məcburiyyətindəyik. Hazırda xatırladım ki, Almaniyada 25.464 yeni infeksiya qeydə alınıb, 296 isə ölüm faktı var. Bax belə, hələ ki Avropadan olan ən son məlumatlar məndə bunlar idi. Siz isə bizə baxmağa davam edin, çünki dünyadan və Azərbaycandan sizə ən real xəbərləri çatdırmağa çalışırıq. Hələlik.